askerlerin bir tanesi, bir 10 tane, 20 tane yaşında derler ki, Kamil kardeşimiz azaldı. Ver. Ben kardeş. Kamil'e azaltlık edemiyor. Ama gidiyor. Onların manyakası orada olsun, ben manyakamın zannı. Sosial şəbəkə fəalı Kamil Zeynallı Azərbaycan əsgərlərini təhqir edib. Kamil Zeynallı əsgərlərimizi panyatqasızlıqda ittiham edib. Zeynallının fikirlərinə görə o həbs olunan zaman əsgərlərimiz ona azadlıq tələb etməliymiş. Kamil Zeynallının həbsinə gəldikdə isə o qanunları pozaraq işğaldan azad olunmuş təhlükəli ərazilərimizə keçib. Həmin ərazilərə keçməklə Zeynallı həm öz həyatını, həm də əsgərlərimizin həyatını təhlükə altına atıb. Xatırladaq ki, bir müddət öncə Kamil Zeynallının daha bir fikri cəmiyyət arasında narazılıqla qarşılanmışdı. Zeynallı bundan sonra miting edənləri öz dəstəsi ilə döyəcəyini deyərək, gələcəkdə sərbəst toplaşma hüququndan istifadə edəcək vətəndaşlarımıza hədə-qorxu gəlmişdi. Duruşam ya, kişi başına işlərə yaxşı olur. Bu əskərlərə, bu qədər əskərlərə yardım apardı. Halal xoşları olsun. Onlar da bizi qoruyub və bizim ailəmizi, yaxınlarımızı qoruyublar. Özlərimizi, ailəmizi qoruyublar. Onlar orada canları fəda ediblər. Hətta hər bir şey ola bilərdi onlara. Nəsə lazım olan kimi mənə çıxırdılar ki, Kamil, bulan şey göndər. Hamısını 50 onu gör, Kamil tutmaq olmaz. 80 nəfər deyirdilər da. Ev lazım olur, yaxşı məsələn deyirlər ki, ev lazımdır. Maşın lazım olur, yaxşılar ki, maşın lazımdır. Kamil yıxışırlar bir yerdə ki, bizə bulan şey lazımdır, baş üstə göndərəm. Mən borcumu göndərməliyəm. Kamilə 2000... Göndərməliyəm, poli. 2300'dür. Ama ki, mən tutulanda əskərlərin bir dənəsi, bir 10 dənə, 20 dənə yaşındadır ki, Kamil kardeşimiz azaldır. Ben kardeşim. Kamilə azadlıq eləmiyor. Onların manyakası orada olsun, mən manyakamın zanında olsun. Mən yenə eləyəcəm.